bir neçə rayonlardan aldığım məlumatlara görə ölkədə Azərbaycan da qismən səfərblik elan edilibdi və qismən sakitcə səfərblliyə çağırırlar. Əsas səfərblik olacaq tam səfərblik avqust ayında və savaşla başlamalıdır. Avqustun, yəni 5-də Sochi danışığından sonra başlamasa çox güman ki, başlamayacaq. Yəni Putin acil qərar, acil qərar verməsə savaş əvcə danışılan baxda 5-i 15-i oktyobrın 5-indən 15-inə qədər savaş olacaq. Deməli, tam səfərbərlik avqust ayında planlaşdırılır Azərbaycan, amma qismən səfərbərlik var. Və bu gün aldığım məlumatlara görə ölkənin regionlarında komissarlıqlarda əməli başdı bir neçə komissarı yolub buraxıblar. Heç kim balasını savaşa göndərmək istəmir. Xüsusilə də elə ailə çətin tapmaq olar ki, şəhid, qəzi olmasın, qardaşı, qardaş oğlu paçısı olsun, nə isə belə Yəni əşəriyətdə şəhid var. İnsanlarımız ə, çox insanlar əl elərlər şəhidlətdirdi. Və dəyərli vətənlərin dəyərli soydaşlarım ə, və sizlərə onu demək istəyirəm ki, nəzərinizə onu çatdırım ki, cəmaət balasını göndərmək istəmir. Mənim şəhidimə nə günahladın ki? Mənim qazimə nə günahladın? Ə, mənim bu balamı da götürmək istəyirsən? İnən Allah. Xanımlar da belə üzünü cırıq dağıdıb töküblər. E, saçlarını yolublar, kamisaran üstünə hücum keçiblər və sərəbə ilə. Bəli, İlham Əliyevdən tort kimaytdansa poq kimay onun yaşıdır. Bu savaş danışılmış savaşdır. Savaşıdır aparmaq üçün irəli, savaşa xalqi, savaşa sürülmək üçün bir generalı öldürmək istədilər. Ölmədi. İndi başqa bir generalı düşünüblər öldürməyi. E, Azərbaycandan səfərbərliyə xalq balasını göndərmir deyə artıq daxili qoşunlar, daxili qoşunlar Ə, rayonlarda yerdiləcək rayonlara, rayonlarda ablava edəcəklər daxili qoşunlar. Yəni hərbi polis yox. Ə, yəni daxili qoşunların ya polisin yox, daxili qoşunların buna cəlb eləməsinin məqsədi nədir? Çünki daha geniş kəmsamda bir ablava olacaq. Daha geniş kəmsamda tuta tut olacaq balalarımızı cəbiyə göndərmək üçün. Ona görə planda var ki, xalq balasını göndərməzə səvarbəriyə Daxili qoşunlar hərəkətə keçəcək. İlham Əliyev nömrə